Artıq 14 gündür ki Çin hökuməti Şanxayda sərt lockdown tədbirlərinə əl atıb. Sosial şəbəkələrdə məlumat paylaşan insanlar lazımi dərman vasitələrini əldə edə bilmədiklərindən ərzaq çatışmamazlığından şikayət edir. Sərt qapanmadan sonra intihar hallarının artdığı, psixi sağlamlığı ilə əlaqədar müraciət edənlərin sayının yüksəldiyi bildirilir. İnternetdə isə insanların öz mənzillərindən sərt qapanmaya etiraz etməsini əks etdirən videolar paylaşılır. Bir qrup Şanxay sakini isə küçələrə çıxaraq mağaza və ticarət mərkəzlərini qarət etməyə başlayıb. Hökumət sərt qapanmanın hansı tarixdə bitməsi ilə bağlı isə hələlik heç bir məlumat vermir.